Hər vaxtınız xeyir. Ümid edirəm səsim eşidilir, çünki dəhşətli dərəcədə bir külək var və mən bu videonu ikinci dəfədir çəkməyə çalışıram, çünki ilk dəfə mikrofonumu evdə unutdum. Təzədən evə qayıtdım, mikrofonumu götürdüm və yenidən bura gəlmişəm. Saçım başım nə haldadır bilmirəm, amma yenə də bu videonu çəkəcəm, çünki artıq yetər. Bu videonu çəkmə səbəblərimdən biri odur ki, kanalımda özümə aid məni sizə tanıdacaq heç bir video yoxdur və biraz söhbət eləmək istədim. Çünki videolarımın çoxusu harasa getdiyimlə bağlıdır, dostlarımla necə vaxt keçirdiyimlə bağlıdır. Amma böyük bir hissəsi mənim necə birisi olduğumu çox da sizə yansıtmır. Mən də əslində oturub belə özümə videosu çəkmək istədim. Yəni özümə söhbət edirəm. Kinda sizlə söhbət edirəm. Son bir ildə çox şey yaşamışam və bu videonu, bu vlogu açmağımın səbəblərindən biri oydu ki, uşaqlıqdan ağlımda, içimdə olan bir his var idi ki, mən nəyisə çəkib, nəyisə paylaşmağı çox sevirəm. Hətta uşaq vaxtı mamamın telefonunu götürürdüm. Yeni bir yerə gedəndə, yeni bir ölkəyə gedəndə mamamın telefonuna yadımdadır. Nələrsə çəkib ətrafı göstərirdim, izah eləyirdim ki, biz bura gəlmişik, otaqda bunlar var, nə bilim biz bu günləri bu aktiviteləri eləyəcəyik və s. Həmişə içimdə belə bir istək olub, nəyisə çəkim, nəyisə göstərim həyatımla bağlı və düşündüm ki, içimdə qalmağındansa mən bunu eləyim, xoşum gəlməsə ataram. Ən azından içimdə qalmayacaq. Deyəcəm ki, hə, mən bunu denədim, olmadı, deməli bu mənim işim deyilmiş, deməli bu mənim məqsədim deyilmiş. Bugünkü mövzuya giriş əslində elədim. Yəni son bir ildə yaşadıklarımdan danışmaq istəyərdim. Bir il əvvəl mən magistraturanı bitirdim. Siz normal olaraq bilmirsiniz, amma mən magistratura təhsilimi İtaliyada almışam və hal-hazırda İtaliyada yaşayıram. Bakalavr təhsilimi Bakıda aldıqdan sonra İtaliyaya köçdüm. Buradan qəbul almışdım Padova Universitetindən və Padovada yaşayırdım 2 il yarım müddətində. Bir il əvvəl mən Padova Universitetindən məzun oldum. Hardasa bir il yarım əvvəl mən aktiv şəkildə İtaliyada işlərə müraciət eləməyə başlamışdım və Bolzano şəhərində keçən qış iş tapdım. Mənə iş təklifi olundu. Həmin müddətdə mən magistratura tezisimi yazırdım və bir il əvvəl məzun olduqdan sonra birbaşa Bolzanoya köçüb, bu hardasa məzun olduğum tarixdən 2 həftə sonra mən işə başladım Bolzano şəhərində. Yəni belə deyək, heç bir ara vermədən tələbəlik həyatından iş həyatına addım atdım. Əslində çox xoşbəxt idim. Vaxtında iş tapa bildim xaricdə qalmağa davam eləməyim üçün. Yəni yaxşı da bir iş tapdım, yaxşı bir şirkətdə tapmışam. Hər şey çox gözəldir. Uşaqlıqdan bəri ağlımda olan o şəkli tamamlamışdım. Yaxşı oxuyacağam, savadımla bir yerlərə gələcəm, universitetə qəbul olacağam, magistratura təhsilimə davam eləyəcəm xaricdə. Çünki xarici gəzməyi çox istəyirdim. Bu mənim xəyallarımdan birisi idi. Və magistraturamı bitirdikdən sonra da işə başlayıb öz pulumu qazanacağam. Yəni baxmayaraq ki, mən öz pulumu zaten bakalavrdan bəri təqaüd alaraq qazana bilirəm. Bunu belə demək olar deyə düşünürəm. Bütün belə deyib böyük qlobal xəyallarımı gerçəkləşdirmişdim. Və salam. Bu məni xoşbəxt eləməli idi gün sonunda. Amma bir il əvvəl bu proseslər başlayanda belə təsəvvür edib. Amma təsəvvür eləyə bilməyəcəyim şəkildə bir boşluğa düşdüm. Həyatımı başdan aşağı sorğulamağa başladım. Nəinki həyatımı, özümü, mən kiməm, kimliyimi, həyatdakı məqsədlərim, həqiqətən istədiklərim şeylərim idi. O deyirlər, sən əslində özün üçün qoyduğun məqsədləri bir daha analiz eləməlisən. Bu sənin məqsədlərindirmi? Yoxsa bu ətrafın sənin üzərində qurduğu baskıdan irəli gələn məqsədlərdirmi? Demirəm, mənim məqsədlərim mənə uyğun deyil, başardığım şeylərin heç bir önəmi yoxdur, xeyr. Sadəcə o dövrdə anlamağa çalışırdım özümü. Xaricə köçdükdən sonra Padovada dostlar edindim. Yəni ailəmdən uzaq qalmağı öyrəşmişdim, amma dostlarımdan uzaq qalmaq da mənə biraz təsir elədiyini düşünürəm. Onlar mənim xaricdəki ailəm olmuşdular. Hamısı bir-bir getdilər. Yəni belə deyək, çox xoşbəxt olmalı ikən birdən-birə həyatın fərqli rənglərini görməyə başladım. Çünki həyat ağ və qaradan ibarət deyil. Bozları var, qırmızıları var, sarıları var. Yəni rəngbərəng.
Çoxlu spektrləri var. Bir müddət sonra özümü işdə də yetərsiz hiss eləməyə başlamışdım. Çünki bu mənim ilk təcrübəm idi və belə deyək də full time job işləmək o qədər də asan bir şey deyil və mən tələbəlikdən birbaşa iş həyatına atılmışdım. Təcrübəmin azlığından dolayı özümü yetərsiz hiss eləyirdim. Belə deyim, məndə biraz özünü yıxıb sürmək potensialı çox olduğu üçün belə deyim, bir başladım, dayana bilmirəm. Sadəcə işlə bağlı yox, öz xarakterimlə bağlı, öz kişiliyimlə bağlı özümü çox yargılayırdım. Yəni bu spektrdə yetərsizəm, normal insanlarla kommunikasiya qura bilmirəm, özümü düzgün şəkildə ifadə eləyə bilmirəm, özümə yer edinməliyəm iş mühitində. Bunu eləyə bilirəmmi, eləyə bilmirəm. Yəni çox passiv qalıram. Belə deyək, özümü itələyirdim. Yəni əlimdən gələni eləməyə çalışırdım. Ağılsız görünməkdən çox qorxuram əslində. Amma bunu çox yaşamışam yeni iş mühitimdə. Professionallarla işləyirsən, neçə il təcrübəli olan insanlarla işləyirsən, əslində bu normaldır, amma bir nöqtədə insanı yenə də yetərsiz hiss elətdirə bilir. Sonra həyatımdakı olan insanları sorğulamağa başladım. İndiyənə kimi yaxın bildiyim insanlar həqiqətdə mənə nə qədər yaxın idi. Yəni mən insanları həyatımda qoyduğum nöqtə mənim onların həyatında olduğum nöqtə ilə eynidirmi? Bunların hamısını sorğulayırdım qısacası. Sadəcə bunu aktiv şəkildə yox, biraz daha passiv şəkildə sorğulamağa başlamışdım. Yəni bu mənim beynimin arxa fonunda baş verirdi, belə deyək. Amma üzdə olan nə idi? Mən başlamışdım özümlə məşğul olmağa. Yəni bu düşüncələri stoplamaq üçün, bu düşüncələri eşitməmək üçün, səsləri bastırmaq üçün başlamışdım cürbəcür şeylərlə məşğul olmağa. Burada mənim bir dənə rəfiqəm var, hansı ki konservatoriyada oxuyur, pianistdir və mən neçə illərdir piano öyrənmək istəyirəm. Dedim ki, mənə dərs desin. Yəni yanına dərsə gedirdim, həftədə bir də olsa. Sonra zala yazılmışdım, idman eləməyə başladım. Bu mənim əslində məqsədlərimdən biri idi, amma bunların hamısını aktiv şəkildə birdən-birə eləməyə başladım. Sonra İtalyan dili kursuna yazıldım, çünki iş mühitində mənə professional İtalyanca lazım idi. Təsəvvür edin, 3 həftəlik intensiv kurs götürmüşdüm İtalyanca, hansı ki hər gün, yəni 1-ci 5-ci günlər arası 2 saat və mən bunu işdən çıxıb eləyirdim. 6-dan sonra çıxırdım, 2 saat ona məşğul olurdum, evə gəlib yemək yeyib yatmalıydım, səhər iş var idi. Və bizdə də kantin olmadığı üçün mən hətta yemək bişirməyə belə vaxt tapa bilirdim. Zala nə vaxt gedirdim deyə soruşa bilərsiniz. Həftədə 2 dəfə və mən bunu günorta saatına salırdım. Yəni 1 saat lunch aramız olanda mən işə yaxın olan zala gedirdim. 1 saat orada məşğul olurdum. Trenerdə tutmuşdum özümü. Yəni həyatımın ən produktiv, eyni anda da burnout olduğum bir period idi. 3-cü həftənin sonunda bunu hiss eləməyə başlamışdım. Bu arada mən parkda oturmuşam və burada insanlar hamısı itlərini çıxarıb yürüyüşə. Yəni nə yürüyüşün olduğunu məncə başa düşdünüz. Çox əyləncəlidir itlərə bu qədər yaxın olmaq əslində. Əslində öz üzərinizdə işləmək çox gözəl bir şeydir. Bilinçli şəkildə eləyirsinizsə, başqa hisslərinizi, düşüncələrinizi bastırmaq üçün eləmirsinizsə. Unutduğum məqam həyatın dadını çıxartmaq idi. Belə deyək, əlimdə olan imkanların dəyərini görmürdüm. Verdiyim savaşın böyüklüyünü nəzərə almırdım. Əhəmiyyət vermirdim. Mənim üçün yenə də az idi. Sən həyatının hər bir periodunda daha yaxşı versiyana meylənə bilərsən. Çünki daha yaxşı versiyan həmişə var. Hər daim mövcud da olacaq. Amma hal-hazırdakı olan versiyanı da bir növ ucaltmalısan. Minnətdar olmalısan ona. Çünki indi olduğun nöqtəyə onun sayəsində gəlmirsən. O versiyalardan keçərək gəlmirsən. Bir nöqtədə çox qaçdığımı hiss elədim. Hələ də belə bir deyim var. Dolce far niente. Yəni heç nə eləməməyin verdiyi zövqdən danışır. Biraz daha yavaşladım, biraz daha özümü eşitməyə başladım. Biraz daha həyatın dadını çıxartmağa başladım. Əlimdəkilərin dəyərini özümə yenidən göstərməyə çalışdım.
Və bunu necə eləməyə başladım? Özünü yaxşı hiss eləyəndə, özünlə bağlı nə ilə fəxr elədiyini və bunların hamısını qeyd elə. Çox cüzi bir şey belə olsa bunu yazmağınızı tövsiyə eləyərdim. Nə bilim, bu günləri yaxşı qidalanmışam. Yəni birisi üçün normal ola bilər, amma hər daim eləmədiyiniz bir şeydir. Misal üçün, bu günləri idman eləmişəm. 10 dəqiqə, 15 dəqiqə olsa belə. Bugün şükr edirəm çünki sağlığım yerindədir. Bugün şükr edirəm çünki nəhayət ki istədiyim kitabı oxumağa başladım. Sizə əhəmiyyətsiz gəlsə də, yəni çox cüzi bir şey belə olsun. Bunu tövsiyə eləyərdim ki, qeyd eləyin harasa. Çünki daha sonra bunları oxuduğunuzda həqiqətən də özünüzü daha yaxşı hiss eləyəcəksiniz. Həyatımızda hər daim nəyinsə dərdini çəkmək ya da nəyinsə qaça-qaçında olmaq həqiqətən yorucudur və həyatımız bunun üçün çox-çox qısadır. Bizə zövq verən işi görməliyik deməyəcəm, çünki mənə görə bu biraz unrealistik baxış açısıdır. Hər işin qazandırdığı və əksiltdiyi məqamlar var. Bu da insanın həyata baxış açısından və isteklərindən asılı olan bir şeydir. Belə bir şey var ki, biz həmişə, hər daim xoşbəxt ola bilmərik. Ya da həyatımız bizə həmişə mükəmməl gəlməyə bilər. Yəni gəlməyəcək də. Elə olsaydı biz həyatdan zövq almağın necə bir şey olduğunu bilməyəcəkdik. Həyatda xoşbəxt anların nə qədər dəyərli olduğunu görməyəcəkdik. Həyatınızda sizə yaxşı hiss elətdirən şeyləri günlük rutininizə əlavə eləyin. Misal üçün mənə hər gün yeni bir şey öyrənmək yaxşı hiss elətdirir. 15 dəqiqəlik belə olsa idman eləməyə çalışıram. Hərəkət eləmə ümumiyyətlə çox insanı olduğu kimi məni də yaxşı hiss elətdirir. Yəni bu kimisi üçün kitab oxumaq olar, bu kimisi üçün yazmaq olar nə isə, bir şeylər yaratmaq, nə bilim, əl bacarığı olan insan oturub toxumaq. Bunu hansısa səviyyədə hobbi olaraq başlayıb, sonra təkmilləşdirmək. Yəni sizi siz eləyəcək şeylərlə məşğul olmağa çalışın. Yəni özünüzdən uzaqlaşmayın, öz ruhunuzdan. Ki onu bəsləməlisiniz. Yəni sizi irəli aparacaq şey doymuş ruhunuz olacaq. Xoş hiss eləyən, fərah olan ruhunuz. Neqativlərə məruz qalmaq çox asandır, amma çalışın, efor sərf eləyin. Ruhunuza o pozitivliyi gətirməyə çalışın. Sizin ruhunuzu nə qidalandırır, bunu tapmağa çalışın və günlük rutininizə əlavə edin. Deyəsən belə öz-özümə danışmağı sevdim. Düşüncələrimi açıq şəkildə kamera qarşısında dilə gətirməyi. Bu videonu burada bağlayıram. Amma bu sadəcə özüm özümənin birinci seriyası idi. Yeni seriyaları gözləyin, çünki yaxın vaxtda gələcəklər. Sizinlə mən idim, Nigar. Çox danışdım deyəsən, susamışam. Gələn görüşlərə dək öpdüm.